Hər vaxtınız xeyir dəyərli YouTube izləyicilərimiz. Videoya keçid almazdan öncə hər birinizdən xahiş edirik ki, maksimum sayda öz dəstəyinizi göstərin. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 161 yeni yoluxma faktı qeyd olunub. 146 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər kabineti yanındakı operativ gərəkçədən verilən məlumata görə COVID-19 üçün götürülən analizləri müsbət çıxmış 2 nəfər vəfat edib.